Prezident İlham Əliyev Azərbaycan Respublikası Müdafiə Nazirliyinin xüsusi təyinatlı qüvvələrinin hərbi qruplarının vəzifə maaşlarının artırılması haqqında fərman imzalayıb. Bu barada Prezident AZ saytı xəbər verir. Fərmanla hərbçilərin sosial müdafiəsini gücləndirmək məqsədilə 1. Azərbaycan Respublikası Müdafiə Nazirliyinin xüsusi təyinatlı qüvvələrinin zabit, gizir və müddətdən artıq hərbi hərbi xidmət hərbi qruplarının aylıq vəzifə maaşları orta hesabla 2,1 dəfə artırılır. 2. Bu fərmanın birinci hissəsində nəzərdə tutan hərbi qulluqçular üçün artım əmsalı tətbiq edilir. 3. Müəyyən edilir ki, bu fərmanın ikinci hissəsində nəzərdə tutan artım əmsalı hərbi qulluqçuları Azərbaycan Respublikası Müdafiə Nazirliyi ilə Azərbaycan Respublikası Müdafiə Nazirliyi arasında hər müvafiq büdcə ili üzrə razılaşdırılmış say və tərkibə uyğun olaraq yalnız xidməti vəzifələrin icrası zamanı Azərbaycan Respublikasının Müdafiə Nazirliyi tərəfindən ödənilir. Azərbaycan Respublikası Nazirlər Kabinetinə bir ay müddətində bu fərmanın birinci hissəsinə uyğun olaraq hərbi qulluqçuların vəzifə maaşlarının məbləğini həmçinin bu fərmanın ikinci hissəsində nəzərdə tutulan artım əmsalının məbləğinin yuxarı həddini eləcə də bu fərmanın 6-cı hissəsinə uyğun olaraq vəzifələrin siyasını və həmin vəzifələr üzrə hərbi qulluqçuların vəzifə maaşlarının məbləğini müəyyən edib Azərbaycan Respublikasının prezidentinə məlumat vermək, sənəddən irəli gələn digər məsələləri həll etmək həvalə olunur. Azərbaycan Respublikası Müdafiə Nazirliyinin bu fərmanın ikinci hissəsində nəzərdə tutulan artım əmsalının məbləğini bu fərmanın 4.2-ci bəndini və hərbi qulluqçuların yerinə yetirdikləri tapşırıqlarının xüsusiyyətləri nəzərə almaqla 2 ay müddətinə müəyyən etməli, fərmandan irəli gələn digər məsələlərin həlli üçün zəruri tədbirlər görməlidir. Bu fərman 2022-ci il dekabrın 1-dən bu fərmanın birinci hissəsi siyasi Azərbaycan Respublikasının Nazirlər Kabineti tərəfindən müəyyən edilən vəzifələr üzrə 2023-cü il yanvarın 1-dən tətbiq edilir. Və əziz tamaşaçılar, dəyərli izləyicilər, digər bir mövzumuz da var. Kanalda olanlar çox xahiş edirəm, verilişi bəyənin, paylaşın, suallarınızı yazın və xəbərləri dedikdən sonra yəqin ki, suallarınıza cavab verəcəm. Və əziz dostlar, dəyərli tamaşaçılar, həm də ordunun maaşının artırılması ilə bağlı xəbərlər var. O xəbərdə sizin diqqətinizə çatdıracaq. Görək kimlərin maaşı artırıldı. Kimlərin maaşı artırıldı? Hərbçilərin maaşları artırıldı və nə qədər? Müdafiə Nazirliyinin Dövlət Sərhəd Xidmətinin Daxili Qoşunların Səfərbəlik Xidmətinin Xüsusi Təyinatlı Qüvvələrinin Hərbi Qulluqçularının vəzifə maaşları artırıldı. Azərbaycan Respublikası Müdafiə Nazirliyinin Həqiqi Hərbi Xidmət Hərbi Qulluqçularının aylıq vəzifə maaşları artırılıb. Prezident İlham Əliyev bununla bağlı fərman imzalayıb. Fərmana əsasən, Müdafiə Nazirliyinin Həqiqi Hərbi Xidmət Hərbi Qulluqçularının aylıq vəzifə maaşları orta hesabla 20% artırılıb. Nazirlər Kabineti bu fərmandan irəli gələn məsələləri həll etməli. Müdafiə Nazirliyi və Maliyyə Nazirliyi bu fərmandan irəli gələn məsələlərin həlli üçün zəruri tədbirlər görməlidir. Bu fərman 2024-cü il yanvar ayının 1-dən qüvvəyə minilir. Dövlət Sərhəd Xidməti Həqiqi Hərbi Xidmət Hərbi Qulluqçularının aylıq vəzifə maaşları artırılıb. Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin Həqiqi Hərbi Xidmət Hərbi Qulluqçularının aylıq vəzifə maaşları artırılıb. Bu barədə Prezident İlham Əliyev fərman imzalayıb. Fərmana əsasən Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin Həqiqi Hərbi Xidmət Hərbi Qulluqçularının aylıq vəzifə maaşları orta hesabla 20% artırılıb. Nazirlər Kabineti bu fərmandan irəli gələn məsələləri həll etməli. Dövlət Sərhəd Xidməti və Azərbaycan Respublikasının Maliyyə Nazirliyi bu fərmandan irəli gələn məsələlərin həlli üçün zəruri tədbirlər görməlidir. Bu fərman 2024-cü il yanvar ayının 1-dən qüvvəyə minir. Daxili Qoşunların Baş İdarəsinin Həqiqi Hərbi Xidmət
hərbi qulluqçularının aylık vəzifə maaşı artırılıb. Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Daxili Qoşulların Baş İdarəsinin həqqi hərbi xidmət hərbi qulluqçularının aylık vəzifə maaşı artırılıb. Bu barədə Prezident İlham Əliyev fərman imzalayıb. Fərman əsasən Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Daxili Qoşulların Baş İdarəsinin həqqi hərbi xidmət hərbi qulluqçuların aylık vəzifə maaşları orta hesabla 20% artırılıb. Azərbaycan Respublikası Nazirlər Kabineti bu fərmandan irəli gələn məsələləri həll etməli. Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyi və Azərbaycan Respublikasının Maliyyə Nazirliyi bu fərmandan irəli gələn məsələlərin həlli üçün zəruri tədbirlər görməlidir. Bu fərman 2024-cü il yanvar ayının 1-dən qüvvəyə minir. Səfərbərlik xidməti həqiqi hərbi xidmət hərbi qulluqçularının aylıq vəzifə maaşı artırıldı. Azərbaycan Respublikası Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin həqiqi hərbi xidmət hərbi qulluqçularının aylıq vəzifə maaşları artırılıb. Bununla bağlı Prezident İlham Əliyev fərman imzalayıb. Fərmana əsasən Azərbaycan Respublikası Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin həqiqi hərbi xidmət hərbi qulluqçularının aylıq vəzifə maaşları orta hesabla 20% artırılıb. Nazirlər Kabinetində bu fərmanla irəli gələn məsələləri həll etmək tapşırılıb. Azərbaycan Respublikasının Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinə və Azərbaycan Respublikasının Maliyyə Nazirliyinə bu fərmanla irəli gələn məsələlərin həlli üçün zəruri tədbirləri görmək tapşırılıb. Bu fərman 2024-cü il yanvarın 1-dən qüvvəyə minir. Xüsusi təyinatlıların maaşı 2,1 dəfə artırılıb. Azərbaycan Respublikası Müdafiə Nazirliyinin xüsusi təyinatlı qüvvələrin hərbi qulluqçularının vəzifə maaşı artırılıb. Bununla bağlı Prezident İlham Əliyev fərman imzalayıb. Fərman əsasən Azərbaycan Respublikası Müdafiə Nazirliyinin xüsusi təyinatlı qüvvələrin zabit gicir və müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçularının aylıq vəzifə maaşları orta hesabla 2,1 dəfə artırılıb. Bu fərmanın birinci hissəsində nəzərdə tutulan hərbi qulluqçular üçün artım əmsalı tətbiq edilib. Müəyyən edilib ki, bu fərmanın ikinci hissəsində nəzərdə tutulan artım əmsalı hərbi qulluqçulara Azərbaycan Respublikası Müdafiə Nazirliyi ilə Azərbaycan Respublikası Maliyyə Nazirliyi arasında hər müvafiq büdcə ili üzrə razılaşdırılmış say və tərkibə uyğun olaraq yalnız xidməti vəzifələr icrası zamanı Azərbaycan Respublikası Müdafiə Nazirliyi tərəfindən ödənilir. Nazirlər Kabineti bir ay müddətində bu fərmanın birinci hissəsinə uyğun olaraq hərbi qulluqçuların vəzifə maaşlarının məbləğini müəyyən edib, Azərbaycan Respublikasının prezidentinə məlumat verməli. Bu fərmanın ikinci hissəsində nəzərdə tutulan artım əmsalı məbləğinin yuxarı həddini müəyyən edib, Azərbaycan Respublikasının prezidentinə məlumat verməli. Bu fərmanın 6-cı hissəsinə uyğun olaraq vəzifələrin siyahısını və həmin vəzifələr üzrə hərbi qulluqçuların vəzifə maaşlarının məbləğini müəyyən edib, Azərbaycan Respublikasının prezidentinə məlumat verməli. Bu fərmandan irəli gələn digər məsələləri həll etməlidir. Müdafiə Nazirliyi bu fərmanın ikinci hissəsində nəzərdə tutulan artım əmsalının məbləğini bu fərmanın 4.2-ci bəndini və hərbi qulluqçuların yerinə yetirdikləri tapşırıqların xüsusiyyətlərini nəzərə almaqla 2 ay müddətinə müəyyən etməli. Bu fərmandan irəli gələn digər məsələlərin həlli üçün zəruri tədbirlər görməlidir. Bu fərman 2022-ci il dekabrın 1-dən bu fərmanın birinci hissəsi mötərizədə siyahısı Azərbaycan Respublikası Nazirlər Kabineti tərəfindən müəyyən edilən vəzifələr üzrə 2023-cü il yanvarın 1-dən tətbiq edilib. Əziz tamaşaçılar, dəyərli izləyicilər, kanalda olanlar bəyənin, paylaşın, abunə olmağı da unutmayın, dəyərli dostlar. Və dostlar, yeni rütbələr verilibdir. 3 nəfər, görək o şəxslər kimdir, onunla da bağlı danışacaq. Bugünləri maraqlı xəbərlər çoxdur. Suallarınızı bir daha xahiş edirəm ki, xəbərləri diqqətinizə çatdırandan sonra təqdim edəcəm. İlk öncə onu deyim, əziz dostlar, orden medallar da verilibdir. Zakir Həsənov və 4 müavini Qarabağ ordeni ilə təltif olundu. Bu xəbərdə sizin diqqətinizə çatdırım dostlar. Prezident İlham Əliyev Silahlı Qüvvələrin Hərbi Qulluqçularının və Daxili İşlər Nazirliyinin əməkdaşlarının təltif edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla Azərbaycan Respublikasının ərazi bütövlüyünün təmin olunmasında yüksək peşəkarlıq,
şücaət və mərdlik göstərmiş öz xidməti vəzifələrini və hərbi hissət arasında qoyulmuş tapşırıqları yerinə yetirərkən fərqlənmiş Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Hərbi Qulluqçular və Daxili İşlər Nazirinin əməkdaşları təltif ediliblər. Təltif olunanlar arasında Müdafiə Naziri Zakir Həsənov və onun 4 müavini var. Qarabağ ordeni ilə Həsənov Zakir Əsgəroğlu, General Polkovnik, Vəliyev Kərim Tofiqoğlu, General Polkovnik, Əfəndiyev Ənvər Zəkəriyeoğlu, General Leytinant, Mirzəyev İkvət İzzətoğlu, General Leytinant, Tahirov Ramiz Firudinoviç, General Leytinant. Əziz tamaşaçılar, dəyərli izləyicilər, digər bir xəbər də var, o xəbərdə sizin diqqətinizə çatdırıram.